Venesuelanın paytaxtı Karakasda güclü partlayışlarla müşahidə olunan zorakı toqquşmalar baş verib. Pateri bölgəsində güclü partlayışlar və körpüdə toqquşmalar olub. Bir sıra kütləvi informasiya vasitələri qumbara və göz yaşardıcı qazlı bombaların partladıldığını yazıb. Son günlərdə baş verən etirazlar zamanı 218 nəfər həbs edilib, azı 16 nəfər ölüb. Qeyd edək ki, Venesuela parlamentinin sədri və müxalifət lideri Juan Guaido çərşənbə günü Karakasda keçirilən miting zamanı dövlət başçısı vəzifəsini icra etdiyini açıqlayıb.